lazım. Ona göre ben yine 100% diyelim ki bu 30 il müddətində heç bir dəyişməyə meyil göstərməyən müxalifət xəstə müxalifətdir. Bilirsiniz, özünü müalicə eləmək istəmir bu. Sən gördün ki, bax bu iş, bu işi də bacarmışsa, bu işi də bacarmışsa, bu işi də sən gərək çalışan insan ki, bu işləri görməyin yolunu axtarasın. Axtaran yoxdur, absolut. Olmaz elə. Bir nəfər tapırlar, verirlər qabağa, hə, bunu da tutub həbs edirlər, sonra başlayırlar azlıq keçirmək və s. və s. Bu deyil yox. Sən məsələn verirsən deputatlığa öz namizədliyi verirsən. Sonra da dalınca deyirsən ki, əşronsda xeyir yoxdur, hökumət kimi istəyir, onu da qoyacaq. Hökumət, bəli, kim istəyir, onu qoyur. O vaxt, o vaxt ki, sən yığırsan məsələn, çox ki, 52%, hökumətin adamı yığır məsələn, 46% məsələn. Amma sən 80% yığsan, mən əmin eləyirəm sizi, heç bir hökumət onu dəyişdirə bilməz. Sən bunu yığa bilmirsən, ona görə də hökumət öz adamların keçidir. Özə bu iş deyilə gətirib çıxıb ki, baxın, indi hökumət öz belə deyək ki, dəstəkləri qoyub ki, sadəcə deputatlar. Baxın, onların da çıxışlarına baxın. Bax, həmin mən o xəstə dediyimi adamların da çıxışlarına. Görəsiniz ki, o deputat təyin olanlar bunlardan ağıllıdır. Görəsiniz da bunu, bax, o Fazil Mustafa'dır, nə bilim, orada çoxdur da elə adamlar. Hansı ki, deputatlar. İndi, məsələn, İqbal Ağazadə deputat olub. İqbal Ağazadə ilə yoxlayın o birlərində. Mən indi deyəndə ki, xəstədir, mən açığı fikirləşirdim ki, mən dediyim, xəstə dediyim adamlar Əli Kərimlidir. Sonra o müsavatın başı Arif Hacılı. Mən bunları xəstə hesab edirdim. Bunları. Yəni, bunlar hakimiyyətdə də olubdur, hakimiyyəti itiriblər və yenə də elə həmin vəziyyətdə, o hakimiyyəti itirəndən olan vəziyyətlər bugün hələ biraz da xəstəlikləri güclənibdir. Mən onları nəzərdə tuturdum. Amma sonradan gördüm ki, nəsə bir başqa adamlar da çıxdı ortaya, bir Tural adlı bir adam çıxdı ortaya. Mən heç bilmirdim ki, o müxalifətdir. Mən bilirdim, yadımdaydı o. Abbasını tanımırsınız siz, yəni izləmirsiniz AK Partiyanın. Yox, izləmirəm. Niyə izləmirəm? Bu dəqiqə eləyirəm sizə. Mən bilirdim, bilirəm ki, bu adam 2016 idi, yəni neçənci ildir. O müsavat başqanlığına seçkilər keçirdi. Bu, Qubad İbadoğluydu, Arif Hacılıydı. Bir də ki, bu da orada iştirak edirdi. Mən yadımdaydı ki, bunu o vaxt mən dəstəkləyirdim ki, bu gənclərdən olmalıdır. Ya Qubad İbadoğlu olmalıdır, ya bu da oldu. Birə gəldi, işdə belə gətirdi ki, bu nə bilim, o qədər az səs topladı ki, adam da hətta xəcalət çəkdi ki, nətər oldu bu, nətər bu, öz namizədliyin irəli sürüb. Bilirsiniz nətərdir məsələ. Əgər sən bilmirsən ki, sənin namizədliyi heç kim dəstəkləməyəcək, sənə səs verməyəcək. Və verirsən sən namizədliyi, o artıq qeyri-normallıqdır. Çox sadə bir şey gələ biləsən də. Nəsə, ondan sonra da eşitdim ki, bu prezidentliyə namizədliyi verib, nə bilim, qoymuyublar, bulamışam. Mən onda mən fikirləşdim ki, bu adam yerində deyil. Çünki indi bu yaxınlarda bu ki, o çıxış elədi, nə bilim, mənə praktiki təhkir elədi. Nə bilim, yəni, belə də yaşım çoxalıb, ağlım itirmişəm, belə buna bənzər şeylər danışdı. Birincisi bu tərbiyəsizlikdir. İkincisi bu doğrudan da təhkirdir. Amma siz də xəstə demişdiniz, xəstə də təhkirdir bir çox hallarda. Yox, xəstə təhkirdir.
Kimin xəstə olmayan adama xəstə demək mən sizə izah edirəm. Bütün bu beynəlxalq aləmdə də, daxildə də öz oponentiniz xəstə demək, hətta misal çəkdim sizə Lenindən. Siz yenə deyirsiniz ki, bu təhqirdir. Təhqir də deyil absolut. Nəysə. Sonra mən istədim, çünki buna mən qulaq asmıram, çünki bu danışanda həddən artıq çox təkəbbürlüdür. Mən bilmirəm, siz Xəyyamı oxumusunuz, oxumamısınız. Xəyyamın bir dənə çox müdrik sözü var. Deyir ki, yaxşı yadımda deyil, yadıma salacaq. Deyir ki, savadı olmayan adamlar həmişə burnun yuxarı tutur. Fikirləşirlər ki, bu burnun yuxarı tutmaqla burnun bir təhər arzu elədiyi o savadlı səviyyə çatdıracaq. Bu təqribən buna bənzər bir adamdır. Ona görə mən onu qulaq asmıram o danışıqlarına zadına. Nəsə, sonradan mən baxdım ki, bu gənc oğlanın neçə yaşı var? Bu gənc oğlanın sabah bir üstünə 40 yaşı olacaq. Ha, bu mümkün olan şey deyil ki, sən 40 yaşına qədər bir daşı daş üstə qoymamışsan. Heç yerdə Partiyası var axı, AK Partiya yaradıb və ətrafında minlərlə insan var. O sayılmır mı? AK Partiya yaradıb. AK Partiya yaradıb, onun neçə yüzü var? İndi siz mənə deyirsiniz ki, onlar dediyi kimi 5 min yüzü var. O AK Partiyanın heç 100 yüzü yoxdur. 10 min yüzü. Deməli, bir dəqiqə, siz bir gün işləməyəsiniz. Mən onu təsəvvür edə bilmirəm. O bir gün işləməyən adam həyatında nə partiya yarada bilər, nə də ki, bir şeyə rəhbərlik edə bilər. Bu birlər heç olmasa bir ildə olsa ölmə dirim getdilər, nəzə işləyirdilər də, hərəsi bir vəzifə sahibi idi. Düz deyə, o qədər zəif işləyirdilər ki, itirdilər. Özlə kimə Sürət Hüseyin ağa. Ona görə mən fikirləşmirəm ki, mən orada kimisə təhqir eləmişəm. Xüsusilə heç nəzərə tutmamışam. Mən heç o birilər heç bir... Mən sizə dedim, cəmi 3 nəfəri mən fikirləşirdim. Bu, mən bilmirəm, bu haldan çıxıb. Belə qəribədir. O da oradan dəsən özün. O Xəyyam dediyi ki, həddən artıq. Bu savad olmayan, intellekti olmayan bir adam. Nə bilim, bəlkə 5 kitab oxuyub, ya heç onu da oxumayıb da. Ümumiyyətlə, tarixdən zaddan başı çıxmayan bir adam gəlib, məsələn, mənim kimi dəhşətli ağıllı bir adama o cür belə səhifsizlə deyir. Yaxşı deyil, ayıbdır. Amma siz də təvazökarlıqdan uzaq çıxış elədirsə, özünüz haqqındakı dəhşət ağıllı, siz də özünüz haqqında çox siz bəyən şey... belə saymırsınız. Yox, belə demirəm. Mən deməklə deyil ki. Yox, yəni özünüzün o cür deməyiniz təvazökarlıqla bağlı danışırdınız. Yox, təvazökarlıq. Təvazökarlıq o sovetdən qalma şeydir. Nə təvazökarlıq? Mən nə həqiqətən ağlayan da. Nədir yəni? Mən 32 yaşında 4500 nəfərin rəhbəri olmuşam. 40 yaşında mən bilmirəm kim idim. Həddən artıq çox böyük adamdım. Mən nədir yəni? Bəs ağıl olmasa sən özə sovet vaxtında. Nədir qalxa bilərsən? Mümkündür. Özə sovet vaxtının qoyaq qırağı. Partiya işi deyil bu. Bu birbaşa zavod işi, fəhlə ilə işləməkdir. Bu tamamilə fərqlidir. Partiya işində nə var ki? Qoyurlar səhər sən də çağırırsan onu, bunu deyirsən. Get bu işləri görməz salam.